Salam əziz dostlar, kanala xoş gəldiniz. Lalə Azərtaş verilişinin bağlanması ilə bağlı xəbərlərə son qoydu. Aparıcı Lalə Azərtaş təsir dairəsi verilişinin bu mövzunun yayımlanmayacağı ilə bağlı iddialara son qoyub. Axşamaz xəbər verir ki, aparıcı yeni televiziya mövzumunda tamaşaçıların qarşısına sözü gedən proqramla çıxacağını bildirib. Lalə Azərtaş görüşməyimizə az qaldı deyə paylaşımında bildirib. Qeyd edək ki, təsir dairəsi verilişinin bağlanması ilə bağlı xəbərlər ötən mövsümdən yayılıb. Və sonda xoş sözlərinizi yazmağı və videonu bəyənməyi, takip atmağı unutmayın. Təşəkkürlər.